Jurnal demişken, sinif jurnalı, elektron jurnal, formativ jurnal, müəllimin proqramı, müəllimin gündəliyi, şagirdin gündəliyi. Sizə elə gəlmir ki, bugün orta məktəb müəlliminə bir assistent lazımdır? Mən sizə bir söz deyim, inşallah müəllimin vaxtı olsa dərs keçəcək. Bax, o qədər sənədləşmə prosesini çoxaldırlar ki, müəllim daha çox kağız-kağız oynayır və kağız-kağız yazmaqdan dərs keçməyə vaxtı yoxdur yazıq müəllimin. Yəni, müəllim 45 dəqiqə dərs keçib, 90 dəqiqə onu sənədləşdirir. Müəllim günlük təcrübə, günlük işini yazır, gündəliyini yazır, hesabatları yazır. Elektron jurnal varsa digər jurnallara ehtiyac yoxdur.